Salam, hər vaxtınız xeyir olsun. 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 37-ni açırsınız. Bu səhifədə 36-cı səhifədən qaldığımız yerdən davam edəcək. Dərsdən əvvəl qeyd edim ki, əgər bizim 5-ci, 6-cı, 7 və 8-ci siniflər üçün olan video dərslərlə hazırlıq qoşulmaq istəyirsinizsə, bu zaman yuxarıda sağda bizim əlaqə nömrəsi göstərilib 077 325 70 77 əlaqə saxlayaraq istədiyiniz sinif üzrə qeydiyyatdan keçə bilərsiniz. Dərslərimizin aylıq ödənişi. Qeyd etmək istəyirəm ki, bizim dərslərimiz video dərs şəklində olur. Hətta göstərim sizə qısaca dərslərin gedişatı necə olur. Belə deyək, siz məsələn bizim tutaq ki, deyə 7-ci sinif dərslərimizə qoşun. Bu zaman sizin 2x2 saytında bax belə bir kursunuz olur. Siz öz kursunuza daxil olursunuz. Burada olan dərsləri izləyirsiniz. Dərslərimizdə dərsliyin, qoşulduğunuz sinif üzrə dərsliyin, Namazovun çalışmaları kitabının və DİM kitabının hər iki hissəsinin ətraflı video izahı var. Və bir də qeyd etmək istəyirəm ki, məsələn, burada çox şey görürsünüz. Çünki 7-ci sinif dəyişilib. Bu köhnə idi, köhnə dərsliyi idi. Amma 7-ci sinif dərsliyi dəyişəndən sonra dərsliyi biz yeni dərsliyi dəyişdirib, yəni yeni dərsliyin izahlarını da burada yerləşdirmişik. Yəni bu köhnəsidir, amma bu yenisidir. Bilirsiniz ki, Namazovun çalışmalar kitabı da artıq yenilənib. Bu əvvəlki kitabdır, bu yeni kitabdır. Eyni zamanda DİM kitabı da yenilənib. DİMin hər ikisi, yəni bu iki sonsuz bir kitab da olur. DİM kitabı da yenilənib. Bu əvvəlkidir, bu artıq yenisidir. Yəni belə deyək də, kitablar yeniləndikcə saytımızda da biz həmin kitabları yeniləyirik. Əlavə olaraq bizim çoxlu mövzu sınaqlarımız və hər bölmə üzrə KSG-lərimiz və ümumi BSG-miz də var. Siz bizim istifadə edərək bunlardan yararlana bilərsiniz. Dərslərimizə qoşulmaq və ya daha ətraflı məlumat əldə etmək üçün göstərilən 077 325 bilərsiniz. Keçək indi dərsə. 5-ci tapşırığa baxacağım. 5-ci tapşırıqda deyir ki, ilahə 12-də 3, 15-də 6, 14-də 43, 36-da 18, 55-də 121 kəsirlərin sonlu kəsirlərə çevrilməyin mümkün olduğunu iddia edir. Sizcə o haqlıdırmı? Fikirlərinizi əsaslandırın. Deməli, ilahə deyir ki, məsələn, 12-də 3. Deyir ki, bu 12-də 3 sonlu kəsir. Gəlin baxaq, biz öyrənmişik ki, ixtisar olunmayan kəsrin məxrəcinin sadə vuruqlarında əgər 2-dən və 5-dən başqa hər hansı bir sadə ədəd varsa, bu zaman o sonsuz dövronlu kəsirdir. Amma 2 və 5-dən başqa hər hansı bir sadə ədəd yoxdursa, bu zaman o sonlu olacaq. İndi baxaq, birinci növbədə biz kəsirimizi ixtisar etməliyik. 3-ə ixtisar aparıram. Eləyir nə? 4-də 1. Məxrəc nədir? 4. 4-ün sadə vuruqları ancaq 2-dir. Yəni, burada 2-dən və 5-dən başqa hər hansı bir sadə ədəd görürsünüz? Yox. Demək ki, bu nədir? Sonludur. İlahə burada haqlıdır. İndi o birisi kəsirə baxaq. Bunu elədik. İndi gəlin buna baxaq. 15-də 6 kəsirinə baxaq. Yenə də ixtisar aparacam 3-ə. 6 bölü 3, 2, 15 bölü 3, 5. Üzr istəyirəm, biraz istələnmişəm, boğaz deyir. Arada üstəsəm, üzr. Deməli, 3-ə ixtisar apardım. 5, 2. Məxrəcimizin sadə vuruqları ancaq 5-dir. Demək ki, bu sonludur. Yəni, burada 2 və 5-dən başqa bir yad ədəd yoxdur. Ona görə də bu sonlu olacaq. O birisinə baxaq. 14-dən 49. 7-yə ixtisar aparaq. Bunu birinci ixtisar aparmalıyıq. 14 bölü 7, 2. 49 bölü 7, 7. Məxrəcimizdə nə var? Ancaq, yəni, burada elə bil ki, 2 də olsa bizim belə deyək də problem yoxdur. 5 də olsa bu 2 ədəd bizim üçün problemsizdir. Amma başqası olsa artıq biz deyəcək ki, bu sonlu ola bilməz. Bu sonsuzdur. İndi burada 2-dən və 5-dən başqa bir yad ədəd var. Yoxdur. Ona görə bu sonlu olacaq. Məsələn, o birisinə baxaq. 36-da 18. Elə 18-in özünü aparsam 2-də 1 edir. Məxrəcin sadə vuruğu elə 2-nin özüdür.
Yad ədəd var, yoxdur. Ona görə bu ilə sonlu olacaq və sonuncuya baxaq. 55-də 121 ixtisar gedir. Birinci ixtisarsız bu əməliyyatı etsək səhv nəticə alacağıq. Mütləq şəkildə daha doğrusu etmək lazım. İxtisar 11-i ixtisar aparıram. 55 bölü 5, 121 bölü 55 bölü 11, 5, 21. Məxrəcimiz 5-in özü qaydamızı sadə ədəd olmadığından bu yenə bunlar bizim üçün kəsiri sonlu eləyir. Digərlərdə varsa bunlarla yana. Şey 6-ya. Demək, 6-cı suala baxaq. 6-cı sualda deyir ki, qarışıq ədədi dövrü onluq alqoritm araşdırın. Birincidə nə edir? Deyir, qarışıq ədədi tam və kəsr hissəsi cəmi şəkildə yazın və kəsr hissəsinin surətini məxrəcinə bölün. Sonra deyir, tam hissələri toplayın. İndi mən izah edeyim. Bax, burada nə edir? Burada. Məsələn, deyək ki, 1 tam 15-də 11 kəsiridir, düzdür? Birinci növbədə biz nə etməliyik? Tamla kəsiri ayırıram. Yəni, tam hissə 1-dir, kəsir hissə 15-də 11-dir, düzdür? Bunları toplayıram. Sonra, mən bu kəsir hissəsini surətin məxrəcə bölürəm. Yəni ki, 11-i bölürəm 15-ə. Hər biriniz budaqlı bölməni bilirsiniz artıq. Ona görə də bunu belə yazırıq. 11 bölünsün 15. 11-in içində 15 0 dəfə o heç. 110-un içində 15 7 dəfədir. 15-i 7-yə vuranda 70 oradan, 35 oradan 105. Yerdə qalır 5. 50-nin içində 3 dəfə çıxıram 5. Yenə 50-nin içində yenə çıxacam 45. 50-nin içində. Görürsünüz? Bu eləyir 0,7 dövrdə 3. Düzdür? Demək ki, bu olacaq 1 üstə gələk 15-də 11-in yerinə yazıram 0,7 dövrdə 3. Və bunu da tam hissə ilə toplayacağım. Eləyəcək 1,7 dövrdə 3. Demək ki, 5,3-də 1, 1,7 dövrdə 3-ə bərabərdir. İndi 3,12-də 7-yə baxaq. 3,12-də 7-yə baxaq. Deməli, 3,12-də 7 bərabərdir. 3 üstə gələk 12-də 7 bərabərdir. 3 üstə gələk 12-də 7-ni 7 bölək 12 kimi yazacağıq. 7-ni də 12-yə böləndə budaqlı bölməklə edəcək. 7 bölünsün 12. 7-nin içində 0 dəfə, 70-in içində 5 dəfədir. Çıxıram 60-ı, 10 qalır. 100-ün içində 8 dəfədir. Çıxıram 80, 16. 96-nı qalır 4. 40-ın içində 3 dəfə. Çıxacam 36, yenə qalacaq 40. 40-ın içində yenə 3 dəfə. Gördüyünüz kimi bu 0,5 ilə 8 dövr etmir. Dövr edən ancaq 3-dür. Ona görə də 12-də 7-nin əvəzinə 0,58 dövrdə 3 yazacağım. Bu da bərabərdir 3,58 dövrdə 3. Keçək digərinə. Deməli, 12-də 45. 12-də 45. Birinci növbədə bunu ixtisar da apara bilərsiniz. Görürsünüz ki, bu 3-ə ixtisar gedir. Aparın. 3-ə ixtisar gedəndə burada 4 qalar. 45-i 3-ə böləndə 15 edər. 3-ə böləndə 4, 45-ə böləndə 15. 4-də 15-in də kəsir hissəsi və tam hissəsini ayırsam, 15-in də 4 dəfədir.
4'də 15-dən 12 çıxsa bunun tam hissəsi ilə kəsr hissəsini ayırsam 3 üstə gələk 4'də 3. O da bərabərdir. 3 üstə gələk 4'də 3 0 tam %75 deməkdir. O da eləyəcək 70. Belə. Bu ümumiyyətlə heç dövrü olmur. Bunun sonunda olur. Deməli buna baxaq. Nə deyir? 2 tam 49'da 41. Baxın. 2 tamı ayırıram, kəsr hissəni ayırıram. Düzdür? Ayırdım. İndi nə edəcəm? 41'i böləcəksiniz 49'a. Uşaqlar, burada bu çox uzundur. Yəni əslində belə getsəz, cavabı özünüz də görəcəksiniz. O çox uzundur. Videoda sizin vaxtınızı çox almaq istəmirəm. Cavabını qeyd edirəm burada. Burada cavab nə alınır? 0,8 3 6 7 3 4 7 7 5 5 1 0 2 0 4 1 6 3 2 6 5 3 0 hələ ardı var. 1 üzr istəyirəm 6 1 2 2 4 4 8 5 7 1 4 2. Baxın, bu artıq dövr olunacaq. Sonra yenə 8 5 7 1 4 2. Bax, bu hissə sonsuz dövr olunacaq. Yəni ki, yenə deyirəm, 41'i 49'a belə getsəz, bu cavabın alındığını görəcəksiniz. Daha mən burada uzun uzadı göstərmirəm bunu. Belə deyək də, ola bilsin ki, siz kalkulyatorda böləsiniz 41'i 49'a. Görəsiniz ki, müəyyən bir yerdə bu dayandı. Məsələn, baxın, yenə kalkulyatorda mən bunu sizə göstərəcəm. Biz nəyə bölürük? 41'i bölürük 49'a, düzdür? Bir dənə bu açılsın. Hə, deyə açıldı. Deməli, biz bölürük 41 bölünsün 49. Bax, görürsünüz, bu hara qədər gəlib? 612'yə qədər gəlib. Bax, bu hissəyə qədər gəlib, bu hissəyə qədər gəlib. Dayanıb da burada. Buna baxıb görəcəksiniz ki, burada axı dövr yoxdur. Bu o demək deyil. Sadəcə olaraq proqram məhdud, belə deyək də, bu kalkulyator proqramı ədədləri müəyyən uzunluqda, məhdud sayda saxladığına görə, yəni onun bir yaddaşı var da, yəni onu proqramçılar təyin eləyəndə buradakı ədədlərə bir məhdudiyyət qoyublar deyə, buradakı ədədlər məhdud sayda olur. Yəni vergüldən sonra məhdud sayda ədədlər olur. Amma normalda biz öz beynimizlə, öz başımızla bunu hesablasaq görəcəyik ki, əslində bu 612 2-dən sonrasını davam etdirsək, 2 4 4 gəlir, amma bir yerdə dövr başlayır. Çünki siz əgər bunu kəsr kimi göstərə bilirsinizsə, mümkün deyil ki, bunun bir dövrü olmasın. Yox, əgər kəsr kimi göstərə biliriksə, mütləq şəkildə bunun bir dövrü olacaq. İndi bu kəsrin üzərinə 2 tam da gəlsə, cavab nə olacaq? 2 tam olacaq da. Elə bil ki, 2 tam, bax, buradakı ədədləri yenidən yazırsınız. Və buradakı ədədləri 8, 3, 6, 7, 3, 4, 7, 7, 5, 5, 1, 0, 2, 0, 4, 1, 6, 3, 2, 6, ardından buradan yazıram. 5, 3, 0, 6, 1, 2, 2, 4, 4. Qalanını artıq mötərizədə 8, 5, 7, 1, 4. Çünki bu hissə dövr olunur. 2. 8, 5, 7, 1, 4, 2. 8, 5, 7, 1, 4, 2. Bax, belə. Keçək növbəti 8-ci tapşırığı yazaq. 8-ci tapşırıqda deyir ki, məxrəci 9, 99, 999, 9999 olan bir neçə kəsir yazın və onları dövrə onlu kəsirə çevirin. Bu kəsirlər hansı xüsusiyyətə malikdir? Fikrinizi izah edin. Baxın, 9'da məsələn 5, 99'da 5, 999'da 5, 9999'da 5. Bax, belə bir kəsirlər yazdım. Siz bunları 5'i 9'a böləndə görəcəksiniz ki, bu 0, 5'lər burada sonsuz sayda dövr olunur. Yəni, bunu görəcəksiniz. İndi mən sizə nəticəni birbaşa
izah eləyəcəm. Baxın, siz bilirsiniz ki, adi kəsiri dövrü onluq kəsirə çevirmək üçün surəti məxrəcə bölmək lazımdır, düzdür? Bunu bilirsiniz, mən bunları sizə çoxlu izah eləmişəm. Baxın, siz burada görəcəksiniz ki, tam hissələri sıfırdır. Tamlarımızla bizim işimiz yoxdur. Bunların hamısının tamı sıfırdır. Siz burada görəcəksiniz ki, surətdəki ədəd 5-dir, düzdür? Bundan işimiz yoxdur. Məxrəcdə nə var? Bir dənə 9. Demək ki, bir dənə rəqəm dövrü olacaq. Məxrəcdə nə var? 2 dənə 9. Demək ki, 2 dənə rəqəm dövrü olacaq. Məxrəcdə nə var? 999, yəni 3 dənə 9. Demək ki, 3 dənə rəqəm dövrü olacaq. Məxrəcdə nə var? 4 dənə 9. Demək ki, 4 dənə rəqəm dövrü olacaq. Aydındır? Yəni ki, biz adi kəsirləri görəndə, əgər məxrəc ancaq 9-dan ibarətdirsə, o zaman siz surəti məxrəcə bölməklə vaxt itirməyin artıq. Məxrəci ancaq 9 olaraq görürsünüzsə, bu zaman avtomatik deyin ki, məxrəcdə bir dənə 9 varsa bir dənə rəqəm dövrü olunur. 2 dənə 9 varsa 2 dənə rəqəm dövrü olunur. 3 dənə 9 varsa 3 dənə rəqəm dövrü olunur. 4 dənə 9 varsa 4 dənə, 5 dənədirsə 5 dənə. Bax belə. Daha bu məxrəcdə məsələn 8-də 5 olanda deməyin ki, burada da bir dənə rəqəm dövrü olunur. Yox, 8-ə aiddir, ancaq 9-a. Məsələn, məxrəcdə 95 olsa buna da aid deyil. Yəni burada da deməyin ki, 2 dənə rəqəm dövrü olunur. Çünki bir dənə 9, bir dənə 5 var. Yox, ancaq məxrəc 9-lardan ibarətdirsə, daha 9-un yanında 5-dən, 4-dən, 3-dən, 2-dən belə şeylər varsa, bu qaydanı tətbiq eləmirsiniz. Ancaq 9-lar varsa, bu zaman 9-ların sayı qədər rəqəm dövrü olunur. 9-ların sayı qədər. 9-ların sayı qədər deyir, amma o demək deyil 998 deyəndə də olacaq. Yox, deməyin ki, burada 2 dənə 9 varsa, demək ki, 2 dənə rəqəm dövrü. Bəs bu 8 nədir? 8 burada artıq bizim qaydamızı pozur. Bir daha təkrar edirəm. Dediyim qayda ancaq məxrəc 9-lar olarsa mövcuddur. Daha 9-un yanında hər hansı bir rəqəm olanda yox. Ancaq 9-lar varsa, 9-ların sayı qədər mötərizə içində rəqəm yazacağıq. 9-ların sayı qədər rəqəm dövrü olunur deməkdir. Tam istəyinlə bizim həmişə heç vaxt işimiz yox. Tam nədirsə onu yazırıq. Onunla bizim bir işimiz yoxdur. İndi gəlirəm mötərizə içində nə yazım? Surəti. Mötərizənin içində surəti yazırsınız. İndi deyəcəksiniz ki, mən bura 5-i bura yazım, yoxsa bura yazım. Neyiniyim? Hara yazım bu 5-i? Baxın, əgər bura 5 yazsanız, boş yerləri sıfırla doldurmalısınız. İndi fikirləşirsiniz ki, mən bura 5 yazım, bura 0 yazım, yoxsa bura 5 yazım, bura 0 yazım. Hansı 5-dir? Baxın, əgər biz 5-0 yazsaq, bu 50 olar. 5-dir bu? Yox. Amma əgər 0-5 yazsam, bəli, bu artıq 5 olacaq. Ona görə ədədi həmişə sonlandır. Çünki 0-5 ilə 5-0 fərqli. 0-5 5 deməkdir, amma 5-0 50 deməkdir. Ona görə siz 0-5 olaraq yazın. Yəni ədədi sondan düzün, qabaqlarına 0. Ədədi sondan düzün, qabaqlarına 0. Vəssalam. Aydındır. Bu da bizim 8-ci tapşırığımız. Bu qaydanı dəftərinizdə bir yerə yazın. Özünüz surəti məxrəcə böləndə də görəcəksiniz ki, eyni cavablardır. Məsəl üçün, deyək ki, məsələn, bayaqlar dedimi 999, məsəl üçün 99-da 5. Məsələn, 5-i 99-a bölsəz, görəcəksiniz ki, 0 tam dövrdə 0,5 alınır. Çünki 0 tamdır. 50-nin içində 99 yoxdur. Amma 500-ün içində 99 5 dəfədir. 45, 5 yadda, 45, 49, 5 qalır. 50-nin içində yoxdur, amma 500-ün içində yenə 5 dəfə görürsünüz, 0,5 dövrü olur. Yəni, böləndə də özünüz görəcəksiniz, amma niyə həmişə bölüb özünüzə əziyyət verirsiniz ki? Hazır bir dəfə bölüb nəticəni başa düşün, məntiqini başa düşün və hər dəfə qısa yolla qaydanı tətbiq edin. 9-cu tapşırıq, sizin ən sevdiyiniz, xoşladığınız tapşırıqlar. Deməli, deyir ki, kalkulyator. Kalkulyatordan istifadə edə bilərsiniz. Kalkulyatordan istifadə edərək kəsirləri onluq ədədə çevirin. Baxın, kəsirlərimiz 22-dən 11. Nə edəcəksiniz? Surəti məxrəcə bölürsünüz. 11 bölünsün 22. Hə, bu adi dövrü
Üzr istəyirəm. Bu 21 deyirəm axı. Bu dövr onluq kəsir olmur. Üzr istəyirəm. Çox üzrlü sayın. 21 bölünsün 22. Bax görün, baxın nədir bu? 0 9 5 4 görürsüz 5 4'lər dövr olunur, amma 9 dövr olunmur. Deməli 0 9'u yazıram. 5 4'ləri dövr şəklində yazıram. Bu birisinə baxaq. Deməli 48-dən 19 nə edəcəm? 19'u surəti məxrəcə böləcəm. 19'u böləcəm 48'ə. Bax 0,3958 sonra 3'lər dövr olunur. Deməli 3958 0,3958 qalır 3'lər dövr olunur. Baxaq. 3958 3'lər dövr olunur. Əla. 12'də 7. 7'ni 12'yə böləcəm. 7 bölünsün 12. 5 8 bax 0 tam 5 8 3'lər sonsuz sayda dövr olunur. Fikir verin. 5 8 sonra 3'lər dövr olunduğu üçün 5 8'i qıraqda yazıram, 3'ü mötərizədə yazıram. Bu birisinə baxaq. 900'də 11. 11 bölünsün 900. Baxın, 2'lər dövr olunur, amma 2'yə qədər 0,1 var. Demək ki 0,01 2'lər dövr olunur. 0,01 bəli 2'lər dövr olunur. Bunu yaz, yox 990. Bax bunu heç yazmayaq. Bayaqçı qayda ilə izah elədim də sizə. Bax tamı 0'dır. 3 dənə 9 varsa demək ki 3 dənə rəqəm dövr olunacaq. Düzdür? 3 dənə rəqəm. İndi mən 92'ni hardan qoyum? Sondan qoyum ki əvvəlinə, çünki əvvələ qoyub sonuna 0 artırsam 920 olar. Sona qoyub əvvəlinə 0 artırıram ki bu 92 olsun. 75'də, hətta bunu 37. Bunu yazıb göstərəcəm. Burada da hesablayıb göstərəcəm. Bax 92 bölünsün 999. Fikir verin. 0,092 092 092 görürsünüz dövr olunur. İndi növbətiyə baxaq. 37 bölünsün 75. Nədir? 49'dan sonra 3 dövr olunur. 0,49 sonra 3 burada dövr olunur. 22'də 15 bərabərdir. 15'i böləcəm 22'yə. 0 6 80 81 81 81. Demək ki 0 6 81'lər burada dövr olunur. Vəssalam. Bu da bizim 9-cu tapşırığımız. Növbəti 10-cu tapşırığa keçək baxaq. Deyir ki, buna baxım görüm yazır. Deyir ki 0,5 və 0,75 ədədlər arasında yerləşən hər hansı dövr onluq kəsir yazın. 0,5 və 0,75'in arasında bir dövr onluq kəsir yazmaq istəyirəm. Bax bu aralıqda olmalıdır. Yəni ki 0,5'dən böyük olmalıdır. Yəni ki burada elə bil ki 5 yox. Nə yaza bilərəm? 6 yazsam 0,75'dən balaca olur. Bəli, bax. 6 7'dən balaca. Demək ki, elə bunu 0'dan dövrdə 6 yazaq. Sonra nə yazaq? Məsəl üçün 61, nə bilim 0,612. Bax bu nə deməkdir? Burada elə bil ki 6'lar çoxludur da, düzdür? Həqiqətən də baxın. 0,6 bu elə bil ki vergüldən sonra ikinci rəqəm burada 5'dir, burada 6'dır. Yəni ki 6 5'dən böyük olduğu üçün bəli bu arada yerləşir. Burada da vergüldən sonra hətta birinci rəqəmdən baxsaq bilərik. Bax 0,75'dən balacadır. Çünki bunun ikinci rəqəmi 7, bunun ikinci rəqəmi 0'dır. Təbii ki 7 0'dan böyükdür. Sonra məsələn bax bunu yazdım. Niyə? Bax bu elə bir ki 0,61'lər sonsuz saydadır burada, düzdür? Həqiqətən də 0,5'dən 'dən bu böyükdür. 0,75'dən balacadır. Çünki baxın 0,5'dən 'dən 5 böyükdür. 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 0,5'dən '
tam hissələri eynidir. 0 vergüldən sonra ilk rəqəmlərdir. İkinci rəqəmlər isə burada 5-dir, burada 6-dır. 6 olan tərəf həqiqətən böyükdür. O birisində tam hissələr eynidir. Vergüldən sonra ilk rəqəm burada 0-dır, burada 7-dir. 7 olan tərəf böyük olmalıdır, həqiqətən də böyükdür. Bu da ki, sonsuz sayda yaza bilərik. Deyir ki, bunların deyir sayı haqqında fikir deyin. Təbii ki, sonsuz 612, 620, 600 nə bilim, 6400 nə bilim neçə. Yəni ki, sonsuz sayda yaza bilərsiniz. Təbii ki, aralıqda sonsuz sayda ədəd var. Biz bilirik də, iki ədəd arasında sonsuz sayda ədəd var. İstənilən iki rasional ədəd arasında neçə dövr olunluq kəsr var? Sonsuz sayda. Belə, ümumilikdə 37-ci səhifədəki tapşırıqlarımızın izahları bu qədər oldu. Hələlik.